Salam əziz izləyicilər, mən doktor Sevinç Heydarova. Bugün sizə diz artrozu nədir, diz artrozunun yaranma səbəbləri və müalicəsində yeniliklərdən danışacağım. Diz artrozu erkən yaşlarda başlayır, 30 yaşlardan sonra başlayır, biz onu hiss etmirik. Bir müddət keçdikdən sonra zədələmə artdıqca, qırdağın zədələnməsi artdıqca, bağlarımız zədələndikcə və yerməmiz çətinləşir, ağrılarımız şiddətlənir və bizi həkimə getməyə məcbur edir. Həkimə getdikdə bizə edilən müalicə tədbirləri nədən ibarət olur? Ağrı kəsicilərin yazılması. Çünki bunun dərman müalicəsi yoxdur. Müəyyən fizioterapevtik prosedurlar edilir və yaxud da ki, hansısa bir gel iynələrindən istifadə edilir, hormonal dərmanlardan. Bunlar isə heç biri artrozun müalicəsini tam olaraq etmir. Sadəcə ağrılarınızın yüngülləşməsini və bir müddət sonra, illər sonra zədələnmə artdıqca əməliyyat yaşınız gəldikdə artıq əməliyyata göstəriş var deyərək sizin əməliyyat olunmağınıza səbəb olur. Diz artrozunun müalicəsində yeniliklərdə isə kök hüceyrə müalicəsindən danışa bilərəm. Kök hüceyrə müalicəsi yeganə bir müalicədir ki, diz artrozunu tam müalicə edir, qığırdağı bərpa edir. Bəli, bu elmə böyük bir yenilikdir. Diz artrozunda qığırdağın bərpası kök hüceyrələrlə mümkündür. Kök hüceyrələr böyüməsini tamamlamamış hüceyrələrdir. Onlar köçürüldüyü yerdə diz oynağında qığırdağa çevrilir. Yəni onlar bölünür, çoxalır. Bu qabiliyyətini nəzərə alaraq artrozun müalicəsində böyük bir inqilabdır. Siz bunu nə qədər erkən etdirsəniz, o qədər çox yaxşı nəticə almış olarsınız. Biz 4-cü dərəcəli artrozlarda da yaxşı nəticələr almışıq və əməliyyatdan xəstəni xilas etmişik. Sizdə də diz artrozuna əziyyət çəkirsinizsə, bizə müraciət edə bilərsiniz.